proses ona yönəlmişdi ki, Kurska hücum etməklə Rusiya qoşunlarının diqqəti məhz həmin istiqamətə yönələcək və daha çox Rusiya qoşunları Ukrayna ərazisində irəliləyə bilməyəcəklər. Amma biz prosesin nə istiqamətdə getdiyinin şahid oldu. Yəni, nəticə etibarilə irəliləyiş davam etdi. Doğrudur, qeyd olunduğu kimi qısa, kiçik məsafələrlə mövqe uğrunda savaş davam etdi. Amma Rusiya qoşunlarının indiki şəraitdə geri çəkilmədiyinin şahididir. Baxımdan da Kursk əməliyyatının strateji hədəfi mahiyyət etibarilə birinci məqamda özünü doğrultmadı. İkinci bir aspekti də burada xüsusi olaraq qeyd etmək lazımdır. Yəni, Ukraynanın və Ukraynanı bilavasitə yönəldənlərin, istiqamətləndirilərin hədəfləri bundan ibarətdir ki, Rusiya ərazisinin özündə də müharibə əhval ruhiyyəsi hiss olunsun. Yəni, Rusiya şəhərləri də dağıntılara məruz qalsın və ola bilsin ki, bu dağıntılar nəticə etibarilə yenə də Rusiyanın siyasi rəhbərliyinin iradəsinə təsir göstərsin və yaxud bu ölkədə müəyyən ajotajlarının cəmiyyətdə etiraz yaratsın. Amma bu etirazlar da özünü doğrultmadı. Nəticə etibarilə soyuq müharibədən sonra, xüsusilə desterinin siqutundan sonra qərb hansı səhvlərə yol vermişdirsə, Rus insanının psixologiyası ilə bağlı eyni şəkildə etnopsixoloji yanaşmalarda ciddi şəkildə səhvlərin baş verdiyini şahidi oluruq. Yəni, nəticə etibarilə əsasən bugün Rusiyanın söhbət siyasi elitasından bir qismindən artıq ölkəni müəyyən qədər tərk edən insanlardan getmir. Söhbət Rusiya əhalisinin əhəmiyyətli hissəsindən gedir ki, onlar indiki şəraitdə ölkənin hər hansı bir formada geriyə çəkilməsində maraqlı deyirlər. Çünki o təfəkkür ki, formalaşıb Çar Rusiyasından üzü bəri imperiya təfəkkürü, o təfəkkürü qısa bir müddət ərzində məhv etmək, dağıtmaq mümkün deyil. Bu aspektdən də onlar üçün ərazi anlayışı, yeni ərazilərin alınması anlayışı daha üstün mövqe təşkil edir, nəinki rifah daha yaxşı yaşamaq.